Salam, Real Interview efirdədim. 28 aprel Sovet tarixşünaslığında 70 il ərzində bir bayram olaraq qeyd olunurdu. Amma Azərbaycan müstəqilliyi əldə etdikdən sonra və həmin o arxivlər açıldıqdan sonra bəlli oldu ki, əslində 28 aprel Azərbaycan xalqının iradəsinə əks olaraq baş vermiş bir tarixdir. Yəni, söhbət Azərbaycan Xalq Cumhuriyyətinin süqutu, Azərbaycan dövlətinin, Azərbaycan xalqının məhz Bolşevik qoşunları tərəfindən Azərbaycanın ərazisinin işğal olunmasından gedir. Bəli, aprel ayının hətta 27-ci axşamdan etibarən artıq bəlli idi ki, hökumət hakimiyyəti Bolşeviklərə təhvil verir və 28 apreldə isə artıq Qızıl Ordu Bakıya daxil oldu. Əlbəttə, bu işğal faktının gizlin məqamları da var və ümumiyyətlə işğal faktını aparan istər daxili, istərsə də xarici təsirlər var idi, səbəblər var idi və biz bu səbəblərdən danışacağıq. Bizim qonağımız isə Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, millət vəkili Musa Qasımlıdır. Musa müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Musa müəllim, 28 aprelə təkcə beynəlxalq təsirlər səbəb olmadı. 28 aprel həm də daxili ziddiyyətlərin bir təcəssümü idi, yəni ona doğru bir yol gəlirdi. İndi gəlin bu 28 aprelə gedən yolu bir təhlil edək. 28 aprel ola bilərdimi ki, baş verməsin? Dəvət üçün təşəkkür edirəm. Bilirsiniz ki, baş verən tarixi dəyişmək mümkün deyil. Artıq baş verib, 1920-ci il aprelin 28-də Azərbaycan Bolşevik Rusiyası tərəfindən, 11-ci Qırmızı Ordu tərəfindən işğal edildi. Azərbaycan Xalq Cumhuriyyətinin mövcudluğuna son qoyuldu. Amma siz tamamilə doğru söylədiniz ki, Cumhuriyyətin süqutuna nələr gətirdi? Burada həm daxili amillər var idi, həm beynəlxalq amillər var idi. Bu amillərin doğru, düzgün təhlil edilməsi bizim həmin tarixdən ibrət almağımız və buraxılan səhvləri bir də buraxılmaması baxımından əhəmiyyətlidir. Ona görə sizin bu proqramınızı, bu verilişinizi mən əhəmiyyətli hesab eləyirəm. Daxili amillər nə idi? Bolşevik Rusiyası Azərbaycanı işğal elədi. O dövrdə bu adlanırdı çevriliş, sonradan isə tədricən mahiyyətinə görə, həyata keçirilən tədbirlərə görə inqilabi xarakter aldığı üçün bu inqilab adlanmağa başladı. Daxili amillər hansılardır? Burada bir neçə təməl məsələlərə diqqət yetirmək lazımdır. Birincisi, bizim dövlət müstəqilliyimiz 1918-ci il mayın 28-də Transqafqaz Seymi dağılandan sonra mayın 28-də elan edildi. Əvvəlcə mayın 26-sında Gürcülər oradan çıxdılar. Bu elan olunma yuxarıdan oldu. Çox vacib məsələlərə diqqət yetirək. Yəni, dövlətin elan olunması, yaradılması yuxarıdan oldu və müstəqillik fikri, müstəqillik ideyası, hətta Cumhuriyyət xadimlərinin öz əsərlərində də var, cəmiyyətin alt təbəqələrinə enməmişdi. Aha, çox maraqlı bir yanaşma. Bu çox vacib bir şey. Yəni, cəmiyyət belə çıxır ki, hazır deyildi də. Ümumiyyətlə, Azərbaycanın şimal torpaqları işğal olunub çarizm tərəfindən birləşdiriləndən sonra, ilhaq ediləndən sonra Azərbaycanlılar əvvəlcə muxtariyyət, sonra müstəqillik fikri ilə yaşamışdılar. Amma cəmiyyətin bütün təbəqələri buna hakim deyildi müstəqil yaşamağa. Birinci problem bununla bağlı idi. Deyək ki, biz bu vəziyyəti Bakı uğrunda mübarizədə görə bilərik. Eyni şey biz Nuru Paşanın Gölçayda keçirdiyi görüşdə görə bilərik. Bunları xırdalıqlarına qədər getməyək, zaman gedər. Digər bir məsələ, qısa müddət ərzində 5 dəfə kabinet dəyişdi. Kabinet dəyişikliyi oldu. 2 il ərzində yerə gəlmişkən, 5 dəfə kabinet dəyişikliyi əslində çox idi. Bu 23 ay ərzində.
Bu nə işindir? Buradan da biz çıxardığımız nəticə var. Deyirik, demokratik hakimiyyət, çox partiyalı parlament, amma çox partiyalı parlament və demokratiyanın olması yaxşı bir şeydir. Amma bu nəyə gətirdi? İxtilaflara, ziddiyyətlərə, bəzən parlament iclaslarında kvorumun, yetər sayın olmamasına, başlıca problemlərin bir kənara qalmışdı. Bəli. Bax, torpaq məsələsi hətta çox tənqid olunurdu parlamentdə. Məsələn, mən xırdalıqlarla deyək, torpaq məsələsini hakimiyyət həll eləyə bilmədi. Bundan kommunistlər istifadə elədilər. Həmin dövrdə, daxili biz səbəblərə geçsək, 1920-ci ilin fevralında Kommunist Partiyası yarandı. Kommunist Partiyası pulsuz ziyafətlər verirdi, hədiyələr paylayırdı, hakimiyyətin fəaliyyətini gözdən salırdı. Hakimiyyət buna qarşı bir iş görmürdü. Onun nümayəndələri parlamentdə açıq şəkildə hökuməti tənqid eləyirdilər. Və bu aşırı demokratiya gətirib axırda xaosa çıxardırdı, hakimiyyətin zəifləməsinə gətirirdi və başlıca hədəflərdən diqqəti yayındırırdı. Bu, vacib məsələlərdən biri idi və əsas hədəf nədən ibarət idi? Ordu yaradılsın, dövlət orqanları qurulsun, hələ söhbət Gəncədə gedəndə Bakı azad olunsun, Gəncədə müvəqqəti paytaxt yerləşdiriləndə bizim digər ərazi məsələlərimiz var idi. Mübahisəli məsələlər var idi. Mübahisəli məsələlər var idi. Yəni, söhbət burada sırf daxili, hakimiyyət daxili ziddiyyətlərdən gedəndə. Məsələn, başqa bir tərəfi, parlamentə Daşnaküstün və digər erməni nümayəndələri var idi. Bilirsiniz, 11 fraksiya var idi. Bunlar hökumətin əleyhinə fəaliyyət göstərirdilər. Ona görə bizim çıxartdığımız ikinci nəticə nədən ibarət olmalıdır? Birinci dedik ki, xalq müstəqilliyə hakim olmalıdır, ona hazır olmalıdır. Yəni, çıxartdığımız nəticə. İkincisi nədir? Demokratiya yaxşı bir şeydir, amma bu demokratiya anarxiyaya, xaosa, başıpozulluğa gətirib çıxartmamalıdır. Çünki hakimiyyətin diqqətini başlıca məsələlərdən uzaqlaşdırır. İşğal üçün başlıca amil xarici amillər oldu. Antant ölkələrinin bolşevizmi Rusiyada boğmaq istəmələri, yaxın orta şərqdə türk mülklərinə sahib olmaq, onu parçalamaq istəmələri yaxınlaşdırdı, gətirdi. Yəni, qısaca söyləsək, əgər Antant ölkələri Anadoluda hakim olardılarsa, Qafqaza yaxınlaşardılar, Bakı neftini ələ keçirərdilər. Şimali Qafqazda antisovet üsyanlar hökum sürürdü. Oradan da Moskvaya gedən yol açılmış olardı. Onlar Qaradənizə daxil olardılarsa, Türkiyənin də, Rusiyanın da arxadan mövqeyi kifayət qədər möhkəm olmazdı. Rusiya hər tərəfdən, həm cənubdan, yəni Qaradəniz tərəfdən, həm də Xəzər dənizi tərəfindən əhatə olunmuş olardı. Və bütün bunlar geosiyasi dəyişikliklərə gətirib çıxardı. Amma burada bizim çıxaracağımız başqa bir dərs var. Biz tarixi sadəcə statistika üçün oxumuruq, rəqəmlər üçün oxumuruq. O nədən ibarətdir? Bu da bizim tariximizdəki varisliklə bağlıdır. Əgər Azərbaycan Xalq Cumhuriyyəti mövcud olmasaydı, Azərbaycan SSR qurula bilərdimi? Heç şübhəsiz, Azərbaycan SSR qurulmayacaqdı. Azərbaycan SSR, Azərbaycan Xalq Cumhuriyyətinin, yəni artıq suquta uğramış, müstəqil dövlətin əsasında quruldu. İdeologiya fərqli idi. Kommunist-sosialist ideologiyası oldu. Biz 1920-ci ildə, 1991-ci ilə qədər Sovet sistemində, kommunist ideologiyasında yaşadıq. Azərbaycan müstəqil deyildi, amma müstəqil dövlətçiliyin bəzi atributları var idi. 1920-22-ci illər Azərbaycanın nisbi müstəqilliyi illəridir. Xaricdə hələ nümayəndəliklər var. Azərbaycan
hərbi sistemi hələ qalır. 1922-ci ildə SSR yaranandan sonra müttəfiq respublika adlandı, formal olaraq müttəfiqdilər. Amma respublika formatı saxlandı bütün hallarda. Bəli, Azərbaycan SSR yarandı, Sovet Sosialist Respublikası. Müstəqil dövlət deyildi, amma dövlətçiliyin, müstəqil dövlətçiliyin atributları var idi. Məsələn, birinci Sovetlər Qurultayı, parlament var idi. Nazirlər Soveti var idi o vaxt, sonradan. Xalq komissarları idi, var idi. Söyləmək istədiyim nədir? İki başlıca məsələ dövlət üçün, vacib olan məsələ dövlətin funksiyası üçün. Biri onun xarici siyasət, müdafiə Azərbaycanda deyildi. Bu mərkəzin əlində idi. Amma buna baxmayaraq, Sovet sistemi şəraitində biz nələri əldə etdik və Sovet sistemində, Azərbaycanda nəyin təməli qoyuldu? Biz tariximizə həmişə varisliyidə baxmalıyıq. Sistem, Sovet sistemidir, kommunist ideologiyasıdır. Amma Sovet sistemi şəraitində Azərbaycan xalqı Azərbaycan SSR-in coğrafi siyasi sərhədlərində vahid dövlətin tərkibində, SSR-in tərkibində mövcud idi. Bizim ədəbiyyatımız, dilimiz, təhsilimiz, ali məktəblərimiz formalaşdı. Ədəbi dilimiz formalaşdı. Təbiidir ki, müdafiə və xarici siyasət başqa idi. Müstəqillik yox idi, amma bəli, bunlar da faktdır. Və 1991-ci ildə Azərbaycanın dövlət müstəqilliyi bərpa ediləndə Azərbaycan SSR coğrafi siyasi sərhədlərində bərpa edildi. Onu bərpa edənlər, məsələn, Naxçıvanda ilk dəfə Cumhuriyyət bayrağı qaldırıldı. Bəli. Ulu Öndər Heydər Əliyev tərəfindən. Hələ o dövrdə nə var idi? SSR mövcud idi. Komünist partiyası da mövcud idi. Sovet sistemi də yaşayırdı. Axı, bu Cumhuriyyətin bayrağı o sistemə zidd idi. Amma ona baxmayaraq, Naxçıvanda ilk dəfə olaraq bu qaldırıldı və Naxçıvan müstəqil dövlətçiliyin təməlini təşkil etdi. Bəli. Musa müəllim, gəlin yenə qayıdaq. Yəni, siz əslində varislik kontekstində çox düzgün izah edirsiniz. Amma 1920-ci ilin 28 aprel işğalı əslində, bayaq da qeyd etdiyimiz kimi, hökumətin daxilindəki ixtilaflar səbəbindən daha da sürətləndi. Yəni, bu işğal tutaq ki, növbəti aylarda da baş verə bilərdi. Necə ki, məsələn, Gürcüstan tutaq ki, hələ 2021-ci ilin fevral ayında süqut etdi. Ondan qabaq, noyabr ayında Ermənistan süqut etdi. Hərçənd, aydın məsələdir ki, daşnaqların başlıqlarla birbaşa əlaqəsi var idi. Aprel işğalı hökumət daxilində ixtilaflar olmasaydı, yəni, sürətlənməyə bilərdimi tutaq ki, bu hadisə apreldə yox, bir neçə ay sonra baş verəcəkdi. Bütün hallarda olacaqdı, artıq gəlib Bolşevik Rusiyası şimalda dayanmışdı. Amma bütün hallarda, axı, ölkənin daxilində də güclü fikir ayrılığı var idi. Məsələn, elə götürək, sonuncu kabinet, 6-cı kabinet hansı ki formalaşmadı. Söhbət Hacinskiyə həvalə olunan kabinetdən gedir. Yəni, Hacinski nəyə görə hökumət qurmadı? Bilirdimi ki, artıq hökumət dövlət süquta gedir, yaxud o tələblər ki qoyulmuşdu, Cumhuriyyətin, belə deyək, parlamenti qarşısında onu parlament yerinə yetirə bilmirdi. Hökumət daxilində olan ixtilaflar heç şübhəsiz aprel işğalını sürətləndirdi. Hökumət qurula bilmədi, sonuncu kabinə təşkil oluna bilmədi və Məhəmməd Həsən Hacinski faktiki olaraq bundan imtina etdi. Siz bilirsiniz ki, onun taliyin, sonradan onun istintaq işi 4 cildən ibarətdir. Tiflisdə, həbsxanada özünü astı mələfə ilə və yaxud da astılar. O, yəni, Sovet dövrünü seçdi, Sovet rejimini seçdi. Soveti seçdi və düşünürdü ki, artıq bu işğala qarşı mübarizə aparmaq olmaz. Amma bəzi cümhuriyyət xadimləri belə isə belə edirlər ki, necə olursa olsun, biz müqavimət göstərməliyik. Elə müqavimət olmalıdır ki, başa düşülsün ki, Azərbaycan işğal edildi. Bu, çox prinsipial bir məsələdir. Və ixtilafların olması hansı məsələlərdə idi? Bayaq söylədi, torpaq məsələsində idi. Dəfələrlə hökumət tənqid olunurdu iclaslarda. Hökumət tənqid olunurdu. Və bizim çıxartdığımız başqa bir nəticə burada nədir? Alacağımız dərs.
hükümet dahilinde ihtilaflara yol vermek olmaz. Hiçbir zaman hakimiyetin kanadları arasında ihtilaflara yol vermek olmaz. Mesela hakimiyet, hükümet hesabat verende parlamentte baş naziri açık şekilde az qala təhqirlere çatacak seviyede tənqid edirdiler. Baş nazir bildirir ki, xoş ki, bəs bu kadar bizle vurmaq olmaz da, tənqid eləmək olar. Ama bu kadar da olmaz. Yani əməkdaşlıq başka, bir de var, tənqidleri de aşaraq, aşırı tənqid. Məsələnin başka bir alacağımız ibrət dərsi nədir? Bu, müstəqilliyimiz baxımından çox vacibdir. Möhtərəm Cənab Prezidentimiz İlham Əliyevin çox böyük bir kəlamı var. O deyir ki, eğer 100 illiklə bağlı səhv eləmirəmsə nitqində söylədi, dedi, eğer biz indiyə qədər müstəqil olsaydı 1918-ci ildən bəri, Azərbaycan hansı inkişaf səviyyəsində olardı o qədər təbii sərvətləri ilə? Həqiqətən də biz eğer indiyə qədər müstəqil olsaydı və indiki kimi millət sevər, dövlət sevər və cəsarətli siyasət yürüdülsəydi, Azərbaycan tamam fərqli bir yerdə ola bilirdi. Hələ baxmayaraq ki, 30 illik işğalda son qoyulandan sonra biz gəlib nə qədər yüksək bir səviyyəyə çıxmışıq. Bax, bizim tariximizdən alınan nəticələrdən nəticə də biri budur. Və Musa Məm, çox qısa elə əslində siz bu suala cavab verdiniz, çünki verilişimizin vaxtına çox az qalıb. 28 aprelin nəticələri müasir dövrdən baxanda. Nəticə nədir? Azərbaycan güclü olmalıdır. Biz güclü olmasaydık, işğala son qoya bilməzdik. Bəli. Azərbaycan bir də heç bir zaman xarici təcavüzə məruz qalmamalıdır. Millət güclü olmalıdır, dövlət güclü olmalıdır, ordu qüdrətli olmalıdır. Millət öz dövlət hakimiyyətinin yanında olmalıdır. Bizim bütün bəlalarımız ancaq dövlətimiz zəif olanda olub. 28 aprel işğalı da belə idi. Daxili və beynəlxalq amillər ucbatından oldu. Sonraki dövrdə torpaqlarımız işğal olunanda da bizdə dövlət hakimiyyəti zəif idi. Biz işğaldan torpaqlarımızı dövlət hakimiyyətimiz güclü olanda, millətimiz, dövlətimizin yanında olanda azad etdik və iş də bundan bitmir. Bütün bundan sonraki tariximizdə millət öz dövlətinin yanında olmalıdır, dövlət də güclü olmalıdır. Musa Məm, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və 28 aprelin bu vacib məqamlarını tamaşaçılarımızla bölüşdüyünüz üçün. Çünki bizə baxan tamaşaçılar elə Azərbaycan vətəndaşlarıdır, əksər götürsək və hər kəs də bilməlidir ki, əslində 28 aprel bilavasitə tarixin bir dərsləridir. Və biz bu dərslərdən qeyd etdiyiniz məsələlərin kontekstində bir ibrət götürməliyik. Minnətdarıq bir daha. Sağ olun. Qeyd edək ki, studiyamızın qonağı Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, tarix elmləri doktoru professor Musa Qasımlı idi. Biz Musa müəllimlə 28 aprel işğalının gizli tərəflərindən, daha doğrusu bu işğala gətirib çıxaran daxili və xarici amillərdən danışdıq. Salamat qalın.